Oksigen klinik xəstəxanası ilə bağlı məhkəmə müraciət olunub. Xalqazın məlumatına görə klinika ilə bağlı iddianı fəaliyyəti dayandırılmış qaldırılıb. İşin mahiyyəti müqavilələrdən əmələ gələn öhdəliklər üzrə mübahisələrdir. Tərəflər kredit müqaviləsi səbəbindən problem yaşayır. Bakı Komersiya Məhkəməsində baxılan işə hakim Kənan Hüseynov sədrliyə edir. Qeyd edək ki, Oksigen Klinikası və Muğambank 1 sentyabrda keçirilən parlament seçkilərinin 20 saylı Nərmanov 2-ci seçki dairəsindən qalib olan Samir Vəliyevin ailə üzvlərinə aiddir. Belə ki, Oksigen Klinikasının anasının Muğambank isə yeznəsindir. Bununla bağlı eksdeputat Odlar Yurdu Universitetinin rektoru fizika və riyaziyyat elmləri doktoru Profesor Əhməd Vəliyev mətbuata açıqlamasında bildirmişdi. Məlumat üçün bildirək ki, Samir Vəliyev eksdeputat Əhməd Vəliyevin oğludur.